Ay Taç. Necəsiz? Yaxşı. Mən sizi qucaqlayabilmirəm də, bilirsiniz müəyyən səbəblərə görə. Olar, tamam. Gəlin içəri, salam. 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 Fatimə, ay Taç, necəsiz? Ya. Bax, dünən siz mənə dediniz ki, nəsə istəyirsiniz. Bax, mən də sizə bütün istədiklərinizi aldım. Çox sağ olun. Gətirdim. Fahmi, əslində mənim üçün çox çətindir. Bir evə gələsən, iki körpəni görəsən o evdə, amma orada ana olmasın. Baxıram, düzdür, ev o qədər də şəraiti olmasa da, amma burada xanım olmayaraq da səliqə səhman gördüm. Çətindir sizə? Çox çətindir. Həddin ana çox, çox çətindir. Elə ailələr var ki, mənim sözümü nəyə gətirəm, elə ailələr var ki, illərlə, aylarla uşaq üzrünə həsrət qalırlar. Elə ailələrdə var ki, valla Quranam da olsa o sözü deyəndə içim yanır. Elə ailələrdə var ki, uşağından imtina edir. Valla, dünənki Bahar xanımın sözü hələ də mənim hindidən, hindiyəcən ürəyimdədir. Uşaq hər halda anadan yetim qalır, atadan yox. O sözü o, həqiqətən də o verilikdə düzgündür. O söz mənim hindiyəcən ürəyimdə qalır. Allah Bahar xanım çox sağ olsun, çox razıyam ondan, sizin kanalın rəhbərliyindən çox razıyam ki, Elgiz bəy mənim sesimə səs verdi, məni bu verilişə çağırdı. Bəzi yumaqları ilə paltarları, elə vaxt olur, paltarları mən giydirəm, yumaqları məsələn sən anam giydirəm. İndi anam da bu dəqiqə hal-hazırda ağır vəziyyəti xəstəxanada deyil. İndi düşün mənim üstümə, təbii ki çəkməliyəm, mən bu bir valideyn olaraq mən bu əziyyəti çəkməliyəm. Bəli, bəli. Dünyaya yatızdırmışam, mən bu əziyyəti çəkməliyəm, bu mənə atalıq borcumdur. Mən bunu heç vaxtında dammamışam, dammaram da. Çünki ona, o iki uşaq mənim canım ciyərimdir. Mən bunu eləməliyəm, mən bunu dammam. Amma ki, yenə də sizin sözünüzün qüvvəti bu evdə bir xanım çatışmamaqlıq olur. Mən sizinlə çox razıyam. Amma onun imtina ərizəsi yazmağı məni ondan uzaqlaşdırdı. Heç belə ki, imtina ərizəsi yazdı. Bəli, bölmədə imtina ərizəsi yazdı, tapıldı, gətirdi. Öz ailəsindən də, atasından da nə vaxtsa, gəlsə, nə vaxtsa? Heç vaxt. Bağışlayarsınız? Heç vaxt. Uşaqlar necə? Uşaqları canım çıxacaq, özümdə saxlayacaq. Su pişirim sənə. Su pişirim, bəli. Yenə deyirəm, düzdür, xanım yoxdur evdə də. Ana sözü əslində eynidir. Bütün analara müqəddəs ad ana deyilir. Amma analar müxtəlifdir. Elə sizin həyat yoldaşınız kimi, adını bilmirəm. Firuzə. Firuzə. Xanım da demirəm sizə, bax bu gül balalarını, iki gül balovu qoymuşsan, düşmüşsən bu çöllərin canına. Bir vaxt axtaranda yəqin ki, o uşaqlar səni qəbul eləməyəcəklər. Təbii ki, gəlir. Bu evdə heç bir gündə olsa xoşbəxt olmuşsan, evladın, həyat yoldaşın var. Həyat yoldaşım var, yox, amma evladımla xoşbəxt. Hal-hazırda xoşbəxtsən. Yəni, sənə belə rahatdır. Çünki mənim iki balım, iki canım bu dəqiqə mənim hal-hazırda yanımda olsa, o mənə böyük xoşbəxtmişsən. Zəhra. Zəhra, neçə yaşın var? 12. Sən necə gözəl qızsan. Ama gəlsə, bağışlayarsan onu. Heç vaxt. Ata sənə öyrədib, yoxsa öz fikrindir? Öz fikrindir. Bizi döyər ona görə. Bizi çox döyər, heç nə qoymaz ona görə. Sən dünən bizim verişə gəldə niyə ağlayırdın? Hə? Niyə ağladın? De görün. Niyə? Atam əziyyət çəkir. Sən niyə peşmansın? Atam əziyyət çəkir. Anam peşman olsun. Yoxsa. Demək sən atıya görə ağlayırdın, hə? Nəsə sözünüz var, bax buradan, efirdən anıya deyəsiniz. Mən inanıram ki, o sizə baxır. Nə deyərsən anıya? Sən bizi o qədər atdın ki, öz balalarını çox istəmədin. Adam, ana öz balanı çox istəyər, öz balalarını qayğı göstərəsə, buradan tapışıram ki, qoy öz qayğı özün çək, bizi heç yadva salma.
uşaqlara baxa bilmirəm. Vallahi mən özümü günahkar bilirəm. Bir də biləm mən o əlin anasıyam. O dərəcədə ki, ana evladın necədir? O cür tərbiyəli, yenə deyirəm, dərrakəli uşaqlar. 6 yaşında uşaq deyir ki, peşmanam. Niyə? Atamı deyir, incitdiyim üçün. Atamın çəkdiyi əzablara görə. Üzr istəyirəm, sənə ağlatdığım görə. Can, mən səni qucaqlaya bilmirəm. Sən bilirsən, nə gecə gözəlsən sən. Həm papalaca qəlbin gözəldir, həm siman gözəldir, həm də dərrakən. Ananla ağıllısan sən. Sən? Ayıbın komandasına ölüm minnətdarlıq edirəm. Siz yaxşı adamlarsınız, siz bizə kömək eləyərsiniz.